أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين الرحمن الرحيم مالك يوم الدين إياك نعبد وإياك نستعين اهدنا الصراط المستقيم صراط الذين أنعمت عليهم غير المغضوب عليهم ولا الضالين قل هو الله أحد الله الصمد لم يلد ولم يولد ولم يكن له كفوا أحد قورمش لعنتلنمش taşlanmış رجم edilmiş şeytanın şerrinden Rəhman və Rəhim olan Allaha sığınırlar. Ancaq Rəhman və Rəhim olan Allaha sığınanlar, Rəhman və Rəhim olan Allaha sığınanlar şeytanın şərrindən qorunurlar. O Allaha sığınırıq ki, həm də ancaq onadır. Sözlərin ən gözəli Allahadır, çünki ən gözəl olan Allahdır. Ən dəyərli olan Allahdır. Hər şeyimizi Allaha borçluyuq. Hər şeyimizi, amma hər şeyimizi. Hərəkət ediriksə, onun hesabına hərəkət edirik, nəfəs alırıqsa, onun hesabına nəfəs alırıq, insanlara salam veririksə, ailə sahibi oluruqsa, övlad sahibi oluruqsa, bütün saymaqla tutarmayan hər şeyə görə Allaha borçluyuq. Hər şeyimizi Allaha borçlu olduğumuz halda Allaha necə təşəkkür edə bilərik? Necə şükür edə bilərik Allaha? İnsanın insan olaraq yaradıldığına görə Allaha təşəkkür eləməsinin tək bir dənə yolu vardır. O da Allaha təslim olmaqdır. Allaha təslim olmaq, Allahın dediyi kimi yaşamaqdır. Kim Allahın dediyi kimi yaşayırsa Allaha təslim olmuşdur. Biz müminlər olaraq, əziz müminlər, Allahın seçdiyi həyatdan başqa bütün həyatı rədd edirik. Doğru saymıq. Çünki biz Allahın seçdiyi həyatın yeganə həyat olduğunu, tək doğru həyat olduğunu, tək doğru həyat olduğuna inanırıq. Ona görə də hər gün Allaha həmd edirik ki, həmd ancaq Allahadır. Biz o Allaha həmd edirik ki, o hesab günündə sahibidir. Hesab günü var, ey insanlar. Həyat var, gözəldir, amma həyatın sonu da var. Həyatın sonu ölümdür, ölümdən sonra yenidəndiriliş var. Ondan sonra hesab var, ondan sonra ahirət var, ondan sonra cənnət ya da cəhənnəm var. İbadətimiz Allahadır. Allahdan başqasına ibadət etmək haramdır. İtaətimiz də Allahadır. Allahdan başqasına itaət də haramdır. Çünki Allaha şirk qoşmaqdır. Allahın sevmədiyi ən böyük günahda şirk qoşmaqdır Allaha. Allaha biz yalvarırıq hər gün, eyni şey istəyirik Allahdan, əziz Allahdan. Bax, nə istəyirik Allahdan? Bir istəyirik ki, bizi neymət verdiyi kəslərin yolu olan sirat-ı müstəqimə yönəlsin. Doğru yola yönəlsin. Təşəkkür. Doğru yol İslamın yoludur. Həqiqətin yoludur. Tək doğru yoludur. Başqa doğru yol yoxdur. Biz də istəyirik ki, doğru yolda olaq. Çünki o kimlərin yoludur? Peyğəmbərlərin yoludur. Şəhidlərin yoludur, sadiqlərin yoludur, əməli salih olanların yoludur. Bizim də yolumuz budur. Nə gözəl yoldur, nə mübarək yoldur. Bu yol elə bir yoldur ki, düzdür, bu yol çətinliklərlə doludur. Möminin yolu çətinliklərlə doludur. Bax, biz radioda iki veriliş Yusuf Peyğəmbəri anlattıq. Yusuf Peyğəmbər uşaqlığından ta böyük yaşına qədər. Çünki orada uca Allah buyurur ki, o yetkinlik tam yetkin yaşına çatanda. Bəzi alimlər deyirlər ki, insanın yetkinlik yaşı 33 yaşdır. Bəzi İslam alimlər deyirlər ki, insanın yetkinlik yaşı 40 yaşdır. 40 yaş bir dönüm nöqtəsidir insanın həyatında. Bu balaca uşaq olan Yusif ta ömrünün sonuna qədər o qədər məşəqqətlərdən keçir ki, qısaca bir yadınıza salın, baxın. Qardaşlarının iftirasını uğruyur. Onlarla ata bir, ana ayrı qardaşdır. Quyuya atırlar onu, quyuya. Quyunun dibində bir uşaq düşünün, 12 yaşında bir uşaq. Quyudan çıxarırlar, kervana satırlar, kervançılar onu satırlar, saraya düşür, sarayda çalışır, sarayda
Züleyxanın iftirasına uğrayır, oradan zindana gedir. Neçə il? Bəzi alimlər deyir, 6-7 il zindanda yatır. Günahsız bir insan düşünün. İnsan günahkar olanda cəzasını çəkmək asandır. Amma günahkar olmayan bir insanın haqsız yerə məhbəsdə, həbsxanada yatması o insana çox ağır gəlir. Çünki kirəşi ki, mənim günahım yoxdur. Mən niyə ömrümün 7 ilim burada keçirməliyəm? Baxın, bütün bu çətinliklər, özünüz də həyatınızı qoyun, sizin də həyatınızda çətinliklər var, deyilmi? 111 ayədi Yusuf surəsi. Bir ayəsində belə Yusuf uf deməmişdir. Yusufin Allah'a şikayəti yoxdur. Yusuf heç vaxt Allah'a deməmişdir, sən elədin bunu. Mən niyə quyu yatdım? Mənim uşaq vaxtı uşaqlarımla oynamalıydım. Mənim quyuya düşən vaxtımdır. Mən niyə köləlik çevirdim? Mən niyə kölə kimi sattım? Mən niyə iftira edirəm? Mən niyə 7-8 zindanda yatdım? Yusufin şikayəti yoxdur. Yusuf nə deyir? Aləmlərin Rəbb olan Allah'a həmd olsun deyir. Mən də deyirəm ki, əziz müəmmirlər, gözəl müəmmirlər, hamınızın bir quyusu vardır. Hamınızın həyatında bir Züleyxa vardır. Hamınızın həyatında bir məhbəsxana vardır. Yəni, nə demək istəyirəm? Demək istəyirəm ki, hamınızın bir sınağı vardır. Başınıza gələnlər hamısı sınaqlarla bağlıdır. Yəni, insanlar niyə görə belədir? Çünki bu dünya imtihan dünyasıdır. Bu dünya yeyib, içib, əylənib, kef eləyib, nə bilim, belə kefdə, əyləncədə yaşamaq üçün gəlməmişik bu dünya. Bizim bu dünya gəliş səbəbimizi Allah buyurur. Allah buyurur ki, ey insanlar, sizin bu dünya gəliş səbəbiniz imtihandır. İmtihan nə deməkdir? İmtihan ərəb dilində çətinlik deməkdir. Acılar deməkdir. Allah Yusufu nə ilə qidalandırmışdır? Allah Yusufu acılarla qidalandırmışdır. Acılarla böyütmüşdür. Sizin də acınız varsa, o acını doğru anlasanız, o acı sizi böyüdəcək. Həyatı sizə tanıtacaq. 1000 dənə kitab oxuyarsanız, o kitablar sizə həyat tanıtmaya bilər. Amma bir acı, həyatınızda keçən bir acı, başınıza gələn bir hadisə sizə insanları və həyatı doğru tanımağın yolunu aça bilər. Əgər ağıllı acıya ayə kimi baxırsansa, bax, mənim başıma bu hadisə gəldi, bu hadisə ilə Allah mənə nə mesaj verir? Ağıllı ol deyir, diqqətli ol deyir, hər hadisəni bir ayə kimi oxu deyir, imtihanda olduğunu unutma, imtihanı şərəflə vermək sənin vəzifəndir söylüyür. Əgər biz başımıza bir çətinlik gələndə af uf etməyə başlamışıqsa, Allahı inkara yönəlmişiksə, üsyana yönəlmişiksə Allah qorusun, deməli biz, əziz dostlar, Yusifin hekayəsini başa düşməmişik. Biz Yusifi anlamamışıq. Yəni biz Quranı anlamamışıq. Quran başdan başa peyğəmbərlərin çətinliklərini anladır. Nəyə görə anladır sizə, ey insanlar? Peyğəmbərlərin hekayələrini oxuyun, nağıl danışır Allah bizə. Allah bizə nağıl danışır. Nədən Həzrəti Əyyubun səbrini, Həzrəti Əyyubun o gözəl xüsusiyyətini bütün xəstəliklərə baxmayaraq qaynaqlar deyir ki, dırnağından başına qədər yara döymüşdü bədən. Həzrəti Əyyub səbr edəndən sonra Həzrəti Əyyubla bağlı Allahın göndərdiyi ayə bilirsinizmi hansıdır? Allah buyurur ki, o nə gözəl quldur. Allahdan bu sözü almaq var, Allahdan bu sözü eşitməyi Allah hamınıza nəsib etsin. Ahirətdə sizə desin ki, o Ayşə, Fatimə, Əli, Həsən, Hüseyin, Ömər, Əbu Bəkir, Aynur, Günel, Həcər, o nə gözəl quldur desin. Allahdan bu sözü almaq fərasətdir. Əsil qəhrəmanlıq budur. Əsil mükafat budur. Allah deyəcək ki, Allah Şəfiqə xanıma deyəcək ki, Allah nə gözəl quldur, Allah. Amma Yaqub o sözü təsadüfən almamışdı. Bütün sıxıntılarına baxmayaraq, xəstəliyinin şiddətinə baxmayaraq, əslə Allaha hüsn etməmişdir. Təslim olmuşdur Allah. İbrahim də belə deyilmi? Yaqub da belə deyilmi? Yusuf da belə deyilmi? Həzrət-i Muhammed sallallahu aleyhi ve sellem də belə deyilmi? Acısız peyğəmbər mi var?
Acısız ümumiyyətlə həyat mı var? Mənə göstərə bilirsinizmi ki, acısız həyat olsun? Acılar niyə var deyirəm? Acılar sizi böyütmək üçündür. Bizi adam eləmək üçündür. Görürsünüz, şəfa verən dərmanlar acı olur. Dərmanı atırsan acıdır, səni incidir. İynə incidir adamı. Dərini deşir, bədəninə daxil olur, səni incidir. Amma sonunda nə var onun? Şəfa vardır onun. Bir uşağı dünyaya gətirmək, bunu qadınlar gözəl bilir, nə qədər zor bir iş deyilmi, çətin bir iş deyilmi. Amma o çətinliyin sonunda Allah sizə nur topu kimi bir övlad verir. Həyatı doğru oxumaq böyük bir işdir, əziz dostlar. Fərasətdir, fərasət. Fərasət sözü ərəbcə bilirsiniz nə deməkdir? Fərəs sözündəndir. Fərəs at deməkdir. Deyə bilərsiniz ki, müəllim, fərasətlə at arasında nə əlaqə var? Əlaqə budur. At yeganə heyvandır ki, bizim mənim bildiyimə qədər hər tərəfi görür. Arxanı da görür, sağı da görür, önü də görür, solu da görür, sol arxanı da görür. Bir gözü önü və arxanı yanı görür, o biri gözü də önü, arxanı və yanı görür. Toplasaq iki gözü Allahı at, bütün hər tərəfi görür. Ona görürsün 360 dərəcəni görür yəni. Ona görə görürsünüz, atların gözünün yanına bir şey bağlayırlar ki, at çaşmasın, ora-bura gözü çaşmasın, at ancaq irəlini görsün deyirlər. İndi fərasət nədir? Fərasət hadisəni 360 dərəcə görməkdir. Bir iş görmək istəyirsiniz, o işin bütün xeyrini, şərini hesablayacaqsınız. Xeyir tərəfi nədir? Müsbət tərəfləri nədir? Bu müsbət tərəfləri var. Bu mənfi tərəfləri var. Hər tərəfə o hadisəni didik-didik eləyəcəksiniz, araşdıracaqsınız, öyrənəcəksiniz. Ondan sonra analiz edəcəksiniz, ondan sonra qəlbinizin içində yerləşəcəksə qərar verəcəksiniz, yerləşməcəksə qərar verməyəcəksiniz. Peyğəmbər bilirsiniz nə buyurur? Peyğəmbər buyurur ki, bütün işlərinizi analiz edin, öyrənin, amma sonda qərar verməmişdən öncə işinizi qəlbinizə soruşun, qəlbinizdən soruşun. Qəlbinizə deyin ki, bax, sid qürəklə yönəlin Allaha qəlbinizə deyin ki, ey qəlbim, bu işi mən etmək istəyirəm, edim mi, etməyim? Əgər səmim olsanız, qəlbiniz sizə cavab verəcək. İçinizdə bir şey doğulacaq. Əgər müsbətdirsə, içinizdə bir müsbət şey doğulacaq. Qəlbiniz fərəhlənəcək, genişlənəcək. Ona görə Allaha yalvarırıq ki, bizi azmışların və qəzəbə düşən olmuşların yolundan da uzaq tutsun, əziz dostlar. Mümin olmaq şərəfli bir işdir. Mümin olmaq dünyanın ən şərəfli işidir. Dünyanın ən böyük mükafatı deyirlər, Nobel mükafatıdır. Dünyanın ən böyük mükafatı Nobel mükafatı deyil. Dünyanın ən böyük mükafatı mümin olmaqdır. Mümin olmaq adam olmaqdır. İnsan olmaqdır. İnsan olmaqdır, əziz dostlar. Ali İmran suresindən biz devam edirik. Onu da deyim ki, bir iki dərsdə Ali İmran suresini bitirəcəyik biz. Yadınızdadırsa Bəqərə suresini bitirəndə burada Şəfiqə xanım da, siz də şahid olanlar var burada. Gözəl bir yemək süfrəsi düzəltdi ki, bir ənənə olsun. Orada məsələ yemək deyil yəni. Türklərin bir sözü var, kahve bəhanə. Çay bəhanə deyil yəni. Orada əsas məsələ söhbətləşməkdir. Biz belə Azərbaycana belə bir ənənə gətirdik. Bu ənəniyə hələ çevrilməyib, amma belə ilk bir addım attıq. Hər surəni bitirəndən sonra o surənin şərəfinə bir ziyafət veririk. Baxın, biz o qədər pullarımızı boş-boş şeylərə xərcləmişik ki, ad günlərinə, mən nə bilim, xına yaxdıya, o yaxdıya, bu yaxdıya, buna. Amma mən deyirəm ki, gəlin surələrin ad günləri keçirik. Bəqərə surəsini öyrəndik, gəlin bunu öyrəndiyimiz üçün şükür eləyək. Nə edək? Burada biz bir 50-60 nəfərə gözəl bir süfrə düzəltdik. Gözəl dualar etdi. Şəfiqə xanım gözəl dualar etdi orada. Biz də söhbət elədik bir xeyli. İnsanlar bildilər ki, Quranın da bir surəni öyrəndiyinə görə insanlar bunun ad gününü keçirə bilər. Bunun şükürünü yerinə yetirə bilər. Səhabələr bir surəni eləsə var, 8 ilə öyrənir. Sonunda bilirsiniz neyini? Bir qurban olaraq dəvə kəsib.
Axı nəyə dəvə kəsib? Allahım, sənə şükür olsun ki, mən məsələn Bəqərə surəsini öyrəndim. Ali İmran surəsini öyrəndim. Çox güman ki, biz də yanvarın sonunda ya da ki, yəni fevralın əvvəlində bunu gözəl burada qeyd edəcəyik, öncədən elan edəcəyik. Bütün hazırlıqlarımızı başlamışıq. Mən bugün Solmaz xanımla da məsləhətləşdim. Allah nəsib edəcəksə, biz də onu gözəl şəkildə, fərqli bir biçimdə. Sizin də təklifləriniz olsa ki, belə etsək daha gözəl olar, belə olsa daha gözəl olar. Vallahi, ağıl ağıldan üstündür deyirlər. Yəni, hər kəsin ağılını almaq, yəni ağılının qaymağını götürmək, öyrənmək gözəl bir şeydir. İndi bu Ali İmran surəsində Uca Allah buyurur ki, əziz dostlar bizdə deyir ki, 164-cü ayədə Bismillahirrahmanirrahim. Allah möminlərə öz aralarından onlara Allahın ayələrini oxuya. Baxın, peyğəmbərlərin bizim öz aramızdan seçildiyini söyləyir. Mən burada gətirdim, Qurandan seçmişəm, peyğəmbərlərin özəllikləri nədir? Bir yaddaşımız təzələnsək. Allah buyurur ki, mən möminlərə öz aralarından. Peyğəmbərimizə də biz insandır yəni, insanların arasından seçib. Peyğəmbərlər mələk deyildir. Peyğəmbərlər bizim kimi insandır. Allah Quranda buyurur ki, qul, qul yəni de, qul, ənə bəşərin mislikum. Peyğəmbərə əmr edir, deyir ki, de ki, kimə deyim, insanlara de, de ki, nə deyim Allah, de ki, mən də sizin kimi bir insanım. Çünki müşriklər, münafiqlər deyirdilər ki, insandan peyğəmbər olmaz, peyğəmbər bir mələk olmalı deyilmi, qeyri-adi bir qüvvə olmalı deyilmi, o cür düşünürlər. Amma deyir ki, sən onlara deyinə ki, mən bir insanım, sizin kimi bir insanım. Sizə öz aramızda olan onlara bizi nə üçün peyğəmbər göndərmişdir? Allahın ayələrini oxumaq üçün göndərmişdir. Allahın ayələrini oxumaq sadəcə Allahın gələn ayələrini oxumaq deyil. Yəni, onu izah etmək, onu öyrətmək, onun içərisində əleyküm əssəlam. Onların günahlarını təmizləyək. Baxın, peyğəmbərlərin göndəriləş səbəbini izah edir. Ali İbran surəsinin 164-cü ayəsi. Deyir ki, Allah müminlərə öz aralarından seçib, insanlardan seçib. Nə üçün seçib? Onlara, insanlara Allahın ayələrini oxusun deyə seçib. Onların günahlarını təmizləsin deyə. Peyğəmbərlər insanları necə təmizləyir, bunu mən sizə hər zaman söyləyirəm. Mənim öyrənə bildiyim qədər Quranda 5 dənə yolu var. Siz də bunu evdə uşaqlarınıza, valideynlərinizə, dostlarınıza tətbiq edə bilərsiniz. Peyğəmbərlər insanları necə təmizləyirlər? Birinci, peyğəmbərlər insanlara dua edirlər. Baxın, duanın təyinatı görürsünüz nədir? Mən deyirəm ki, dua insanı təmizləmək üçün. Dua bilirsiniz nədir? Dua ümiddir. Ümid etməyən adam dua etməz. Dua bilirsiniz nədir? Dua bu deməkdir. Allahım, mənim həyatıma müdaxilə et. Dua bilirsiniz nədir? Allahım, bir sıxıntım var, bir çətinliyim var. O çətinliyi mən özüm həll etməyə gücüm çatmır. Həll edə bilmirəm onu. Sənə dua edirəm ki, mənim o problemimə müdaxilə et, mənə bir doğru yol göstər. Gəl Allahım, gəl, məni gör Allahım, gör, məni quyunun dibindən çıxar da Allahım, çıxar. Bu problemi həll etmək üçün mənə bir nur ver, mənə bir ağıl ver, mənə bir doğru yol göstər. Məni bir ağıllı adamla qarşılaşdır ki, o ağıllı adam bizə bir məsləhət versin, biz bu yoldan çıxalım. İnsan Quranın ifadəsinə görə, əziz dostlar, aciz varlıqdır. İnsan bəzən elə vəziyyətə gələ bilərik ki, inanın, bax, bir istəkən suyu götürüb içmək imkanımız olmaz. Əllərimiz titriyər, suyu ağzımıza gətirə bilmərik. İnsan qocalanda bu vəziyyətə, yaxud xəstələndə bu vəziyyətə düşür. İnsan çox aciz varlıqdır. Düzdür, insan belə çox qürurlənir, təkəbbürlənir, çox güclü olduğunu düşünür, amma insan o qədər də güclü deyildir. Makedoniyalı İskəndər Makedoniyadan Hindistana doğru səfərə çıxanda dediyi söz buyurdu. Deyirdi ki, mən ölümü öldürməyə gedirəm. Adamın iddiasını görürsünüz, nə söylüyor? Deyir ki, ölümü öldürməyə gedirəm. Bu qədər iddiası var adamın yəni, bu qədər təkəbbür içindədir. Makedoniyalı İskəndəri bir ağcaqanad öldürür. Vəba xəstəliyində tutulmuş bir ağcaqanad burnunun içindən beyninə girir. Bütün dünyanın o dövrdəki nə qədər həkimlər var, gətirdilər, heç bir xeyri olmuyor. Hmm.
İnsan ölüm qorxusunu məğlub edə bilər. Ahirətə inanarsa edər. Ölüm qorxusunu canımızdan çıxaracaq yeganə şey yenidən dirilişə inanmaqdır. Yenidən diriliş haqqdır, ahirət haqqdır. Yoxsa insan hər şeysiz yaşaya bilər, insan bir şeysiz yaşaya bilməz, insan ümitsiz yaşaya bilməz. Nə olar, insanlara ümit verək, hər zaman ümit verək, gələcəyi göstərək, ümit göstərək, dua budur yəni. Peyğəmbər insanı necə təmizləmişdi, dua etmişdir. Dua nədir? Təslimiyyətdir, acizliyini etirafdır. Allahım, həyatıma müdaxilə ilə sənin rəhmətinə ehtiyacım var, mənim bu problemdən qurtar deməkdir. Gəl də məni qurtar deməkdir. Peyğəmbərlər insanları təmizləməyin ikinci yolu budur ki, peyğəmbərlər insanların bağışlanması üçün Allaha dua etmişdilər. Baxın, bir peyğəmbər özü dua edir, Allahım bunu əff et. Bir də bağışlanması üçün Allahdan bir şey istəyir. Peyğəmbərlər insanları təmizləmək üçün, əziz dostlar, peyğəmbərlər insanlardan zəkat almışdır. Öz üçün yox, peyğəmbər zəkat yeməz. Zəkat malın təmizliyidir. Malınızı təmizləmək istəyirsinizsə, lütfən zəkat verin. Peyğəmbər insanları təmizləmək üçün bəzən də cəzalandırmışdır. Çünki cəza da insanı təmizləyir. Cəzanın da yeri var. Cəzasız həyat yoxdur. Cəzasız məktəb də yoxdur. Niyə uşaqlara 2 yazırsınız? 2 vermək cəza vermək deyil. Amma məqsədiniz 2 vermək deyil. Sizin müəllimsinizsə məqsədiniz odur ki, bunu necə eləyim ki, daha yaxşı olsun. Uşağa bu qiyməti yazın ki, daha yaxşı olsun. Gələn səfər 5 alsın məsələn. Yəni peyğəmbərlər insanları dua edərək, Allahdan bağışlamasını istəyərək, zəkat alaraq, sədəqə alaraq, öz üçün deyil, ümumiyyət üçün, eyni zamanda insanlara cəzalandıraraq onları təmizləmişdir. İndi Allah da buyurur ki, bu ayədə Allahın müminləri, Allah müminlərə öz aralarında onlara Allahın ayələrini oxuyan, onları günahlarından təmizləyən, onlara kitabı və hikməti öyrədən. Baxın, peyğəmbərlərin vəzifəsini görürsünüz nədir? Bizə ayələri oxuyan. Məsələn, biz bugün Peyğəmbərimizin mübarək hədislərini niyə görə oxuyuruq? Hədislər nədir? Hədislər Quranın açıqlamasıdır. Peyğəmbər bizə bir hədislə, bir ayəni, bir həyatı bizə öyrətmiş olur. Elə deyilmi? Ziyanda olmuyor. Deyir. Necə ki, Əsr surəsində deyir ki, ziyanda olmuyor. Ziyanda olanlar kimlərdir? Eyni zamanda Peyğəmbər də ziyandır onlar kimin olduğunu söylüyor. Gəncliyini boş keçirənlər. Peyğəmbərimiz üç şeydə tələsin deyir. Baxın, tələsməyin deyir heç bir şeydə, üç şeydə tələsin. Birinci deyir ki, ölü öləndə tez dəfn edin. Çünki ölünü evdə çox saxlamanın heç bir faydası yoxdur, o daha evə çox ağırlıq gətirir. Hər kəs də yəqin hüzür görmüşsünüz, o evdən rəhmətə gedən adam çıxandan sonra rahatlıq gəlir evə. İkinci buyurur ki, oruç tutan adam iftar azana verilən kimi yeməyini verin. Üçüncü, qızınızı tez ərə verin. Azərbaycanda bir söz var, qız qaldıqca qızıllaşar. Bu yaxşı söz deyil. Qız qaldıqca qızıllaşar mənfi mənadadır. Müsbət mənada deyil. Bəziləri deyir ki, qız qaldıqca qızıl kimi dəyər artar. O mənada deyil, o. Qızıl belə bir şeydir ki, adam onu xərcləmək istəmir. Qaldıqca qalır yəni. Vaxtında, yəni ağlı, düşüncəsi yerinə gələndə rüşd yaşı deyir buna Quran və uyğun bir namizəd olanda, onu araşdıranda, öyrənəndə, tam əmin olandan sonra qızınızı da çox saxlamadan ərə verin deyir, söylüyor Peyğəmbər. Yardım edin ona deyir ailə durmasına. Peyğəmbərin bir hədisi bizə gözümüzü açdı. Onlara kitabı öyrədir və hikməti öyrədir. Burada kitab ayrıdır, hikmət ayrıdır. Hikmət Quranın ayələrindən doğru hökmlər çıxartmağı ifadə edir. Yəni, Quranı öyrənmək, bir də hikməti öyrənmək. Allah, əl-hakim olan Allahdır. Hər şeyi hikmətdən, hər şeydə bir hikmət vardır. Atalarımızın bir sözü var, hər şərdə bir xeyri vardır. Fərasət, şərin içindəki xeyri də görməkdir. Fərasət gecənin qaranlıq olduğunu görmək deyildir. Gecənin qaranlıq olmayan olduğunu bilməyən var içinizdə.
Hər kəs bilir ki, gecə qaranlıqdır. Amma bu fərasət deyil. Fərasət odur ki, gecənin içində gizlənmiş işığı görəsin. Deməlisən ki, hər çətinlikdən sonra bir asanlıq gəlir. Hər gecədən sonra, hər gecədən sonra, əziz dostlar, bir gündüz gəlir. Mənim rəhmətli nənəm deyirdi ki, bu söz, o vaxt başa düşmürdüm, amma indi başa düşdüm onu. Nənəm deyirdi ki, bir çətinliyə düşəndə, bir problem yarananda nə qədər ağırlı fikirləşirdi. Deyirdi ki, heç bir qış və heç bir yaz, heç bir qapıda əbədi qalmamışdır. Mən də onun sözünü, bu gözəl sözünü sizə deyirəm. Heç bir qış, qışı bərabər oxuyun. Çətinlik, problem, sıxıntı. Sıxıntılarınız olanda o sıxıntıya yönəlməyin. Bir gələcəyə baxın, üfüqə baxın. Bilin ki, o sıxıntı keçəcək. Həyat sıxıntılardan ibarət deyil ki, Allah buyurur ki, həyat budur. Bir sıxıntı, bir gözəllik. Bir sıxıntı, bir gözəllik. Bir sıxıntı, bir gözəllik. Bir çətinlikdən sonra bir asanlıq, bir çətinlikdən sonra bir asanlıq. Bu Quran ayəsidir, ey insanlar, bunu insanlar niyə anlamır? İnsan belə fikirləşir, mənim həyatım ancaq yağbal kimi olsun başlığına qədər. Elə həyat yoxdur. Kardiyogramı görmüşsünüz də, ürəyi yoxlayanda. Kardiyogramalı xət düz keçsə nə olur? Həyat sona gedir yəni, ölüm. Kardiyogramı necədir? Bax, eniş, çıxış, eniş, çıxış, eniş, çıxış. Həyat bundan ibarətdir. Həyatınız belə keçəcək. Bütün ömrünüz ancaq sıxıntılarla keçməyəcək, belə bir həyat da yoxdur. Bütün ömrünüz ancaq yağ bal kimi düzdə olmayacaq. Ona görə nənəm deyirdi ki, heç bir qış, heç bir yaz da deyirdi. Heç bir qış da, heç bir yaz da, heç bir qapıda əbədi olmayacaq, bugün keçib gedəcək. Qışdan sonra baharın gəldiyini bilməyən var mı? Nizami deyir ki, hər gecə bir gündüzə hamilədir. Ona görə siz də sıxıntıların içərisində gizlənmiş asanlığı görəcəksiniz. Hə, mənim bir sıxıntım var, bu sıxıntıdan sonra Allah mənə hansı mübarək müjdəni verir? Hər sıxıntı bir müjdədir. Bu Yusuf surəsini Allah Məkkə dövründə nazil etmişdir. Bilirsiniz nə zaman nazil edir? Peyğəmbərimizin ən çətin günlərində nazil edir. Peyğəmbərə deyir ki, ey Muhammed, sən bilirəm sıxılırsan, darılırsan, əsəbləşirsən. Bax, bil ki, Yusufun quyusu var, sənin də quyun bu Məkkə. Yusufun qardaşları Yusufə xəyanət elədi, Məkkədə sənin qohum əqraban da sənə xəyanət edir. Amma bir şey də söylüyor ona. Deyir ki, üzülmə, darılma. Yusufu quyudan çıxaran Allah səni də çıxaracaq. Uca Allah bütün darda qalanların sıxıntılarını həll eləsin. Əziz dostlar. Kitabı və hikməti öyrədən bir elçi göndərməklə mərhəmət göstərmişdir. Halbuki əvvəllər onun açıq aydın azınlıqda idilər. Yəni onlar Peyğəmbər gəlməmişdən öncə. Bir anlıq düşünün ki, Quran olmasaydı nə olardı? Peyğəmbər olmasaydı nə olardı? Cəmiyyət azınlıq içində olardı, söyləyirdi. İndi elçilərlə bağlı seçdiyim bəzi şeylər söyləyim. Elçilər Allahın lütfüdür, əziz dostlar. Elçilər Allahın lütfüdür. Elçilər insanlara xeyir olsun deyə göndərilmişdir. Elçi 2, elçilər Allahın neymətidir. Bu ayə bizə bunu söylüyür. Elçilərin özəllikləri nədir? Bir yadınıza salmalılar. Birinci, Quran buyurur ki, ayə ayədə yerim də deyirəm ki, kim istəsə gedib baxada bilər. Çünki bizim cəmiyyətdə və bizim insanlar arasında Peyğəmbər təsəvvürü də doğur. Biz Peyğəmbəri bir əlində sehirli çubuq olan adam kimi düşünürük. Amma Allah Quranda Peyğəmbəri elə tanıtmır. Birinci nə söylüyor? Deyir ki, Peyğəmbərlər mələk deyil insandırlar. Məkkə müşrikləri deyirdilər ki, Peyğəmbərimizi bir növ ələ salırdılar. Deyirdilər, Allah, Peyğəmbər seçə-seçə gəldi bu yetimi, bu kimsəsizi, bunu mu seçdi yəni? Bu Peyğəmbər seçəcəkdirsə, elə bizdən biri seçəkdir. Məkkənin zənginləri belə söylüyordur.
Sonra deyirdilər ki, əgər bu peyğəmbərdirsə, bunun qızıldan evlər olmalı deyilmi? Saraylar olmalı deyilmi? Bu bizim ən zənginimiz olmalı deyilmi? Bu mələk olmalı deyilmi? Bu dua et ey Muhammed, deyir, o dağlar qızıl olsun, əgər peyğəmbərsənsə. Bax, peyğəmbərdən belə şey istəyirlər. Haradadır bu? Fussilet suresi 41:6. Orada uca Allah buyurur ki, mələk deyil insandır. Gətirdiklərin mesajı sadəcə insanlara çatdırmırlar. Eyni zamanda ən yaxşı şəkildə, ən gözəl şəkildə bir örnək şəkildə özləri yaşayırlar. Yəni, biz Peyğəmbərin vəzifəsini belə, bunu da harada söylüyür? Əhzab suresi 33:20. Yəni, biz Peyğəmbərlərə belə düşünürük ki, Peyğəmbər gəldi, mesajı çatdırdı, bundan da işi bitdi, elə deyil. Peyğəmbərin birinci vəzifəsi gətirdiyi mesaja özü inanmalıdır. İkinci vəzifəsi gətirdiyi mesaja uyğun davranmalıdır. Bax, belə bir şey düşünün ki, bədəvi olan, oxuma yazma bilməyən bir toplum. O toplumun bədəvilərinin səviyyəsini izah eləmək üçün sizə biraz köbut da olsa, bir o dövrdə olan bir misala deyil sizə, baxın. Lütfən üzr istəyirəm sizə. Elə bir bədəvidirlər ki, gəlib məscidin içərisinə öz tualetlərini məscidin içərisində edirlər. Bunu da qəsdən eləmirlər, məscidi təkrirləmək üçün eləmirlər. Elə qabılarında olan budur. Səhabələr o adamları döymək istəyir, məsələn, Peyğəmbərimiz deyir, toxunmayın, onlar bilmirlər. Yəni, bu adamlara başa salmaq lazımdır ki, məsciddə belə şey eləmək olmaz. Bu dərəcədə çətin adamdırlar. Qabadılar, sərtdirlər, Peyğəmbər ona görə bu tez qocaldı. Adam Peyğəmbərin kobudluqlarını göstərər sizə. Adam Peyğəmbərin evinə gəlir, Peyğəmbərin evində Peyğəmbərin Ayşə oturur. Ayşə də çox gözəl olur. Amma evdə oturduğuna görə tam örtülü halda olmayıb da. Adam icazə də yoxdur. Çadırın qapısını belə açır, açır birdən Ayşəni görür Peyğəmbər evində. Peyğəmbərə birisinə söylüyür. Deyir, mənim 10 dənə arvadım var, onların hamısı sənə verirəm, bunu mənə verir. Bax, bədəvilik budur. Bu qədər kobud, bu qədər tərbiyəsiz, bu qədər sərt, belə bir şey düşünə bilirsiniz mi? Bir insan bunu siz etsə, nə deyərsiniz? Peyğəmbər deyir, Allah səni islah edəsin. Çünki Peyğəmbər bilir ki, bu adam bunu qəsdən eləmir, bu adamın qabında olan budur, bu adam cahildir, zır cahildir, kobud adamdır. İndi nəyə gətirirəm bunu? Belə bir cəmiyyəti, çox misallar gətirə bilərəm, belə bir cəmiyyəti 23 ildə bu Peyğəmbər necə deyişir? Baxın, dünyada bugün dövlətlər var ki, insanların içkini atması üçün milyonlarla pul xərcləyirlər. Sigareti atması üçün dövlət vətəndaşlara pul verir ki, sigaret çəkməyin, sigaret sizi öldürəcək. Allah içkini bir ayə ilə yasaqlayıb. Müsəlmanlar içki içmirlər. Bunu polis qorxusundan eləmirlər. Nəzarət yox. Polis mənim kim, polisin kimdən nə iş var? Nə qədər istəyirsən, gedir iç. Baxın, Allahın sözü bu deməkdir. Bir dənə Allahın ayəsi ilə heç kim ona gəlməmişdir. Bax, içkiyə yaxındır o, deyir, müsəlman içməz, haramdır o. İndi biz Allahın dediyi kimi yaşasaydıq, görün nə qədər güzel olardı. Bizim Bakı şəhərimiz heç müsəlman şəhərinə oxşamır. Hansı mağazaya girsin, içkilərlə də olur. İçki girən evdən bərəkət qaçar. Allah deyir ki, içki haramdır. Bax, içki içməsəydik nə qədər güzel olardı, deyilmi? Bilirsinizmi, dövlətin açıqladığı rəqəmdir bu. Yol hərəkət qaydalarında baş verən qəzaların %75-i içki ilə bağlıdır. Adam içir, oturur maşına, sürür, özünü də bədbəx eləyir, o qarşısındakı da bədbəx eləyir. Niyə? Allahın dediyi kimi yaşamadı. Narkotik maddələr. Bugün dünyada elə ölkələr var ki, narkotik maddəyə rəsmən icazə verilir. Get şey kimi, konfet kimi, get aptekdən al iç. Olan deyə rəsmən icazə verir. Narkotik maddələrdən istifadəyə rəsmən icazə verir. Belə bir vəhşət ola bilir mi? Allahın dediyi kimi yaşasaq, əlbəttə olmazdı. Ona görə də Peyğəmbər 23 ildə bu toplumu necə dəyişdirirsiniz? Mən deyirəm ki, ikinci maddən olurum sizə. Örnək olur.
Evinizdə uşaqlarınızı dəyişdirmək istəyirsinizsə, uşaqlarınıza çox söz deməyin. Çox danışmayın, örnək olun. Uşaq görsə ki, anam namazın vaxtında qırır, inan o da vaxt namaz qılacaq. Qırmasa belə utanacaq. Həya edəcək ki, yox, mənim anam görürsünüz, azan verilən kim gedir namazını qılır. Mənim anam heç mən anamın yalan danışdığını görmədi. Mənim anam o qədər yardımsevərdir ki, mənim anam atasını o qədər sevir ki, onun başını yiyir, saçını darayır, köynəyini dəyişdirir, corabını geyindirir. Anasını o qədər çox sevir ki, atasını, uşaq bunu görür. Görür ki, anası qulları eləyir. Da o uşağa ana sevgisiyle müacirə olmağa gerek yoxdur. O uşaq öz təcrübəsində gördü ki, ya mənim babamı anam necə qiymət verir, mənim anam atamı necə gözəl dəyərləndirir. Heç mən anamın atamın üzərində qışqırdığı görməliyim. Sabah da gəlin olanda bunları yığır. Baxın, uşaqlarınıza verdiyiniz ən böyük cihiz budur. Pulsuz cihiz. Ən dəyərli cihiz, pulsuz cihiz. Evinə, ər evinə gedəndə özü ilə bu sevgini aparır. Qocalmış insana necə baxarlar? Anam atama necə baxırlar? Anam babama necə baxırlar? Yoxsa bunları harada öyrənəcək? Bizim məktəblərdə belə şey öyrətmirlər ki. Peyğəmbər də örnək oldu. Peyğəmbər nəyi yasaqladısa onu eləmədi. Əgər insanlar görsəydi ki, Peyğəmbər cah-cəlal içində yaşayır, saraylarda yaşayır, villalarda yaşayır, insanlar Peyğəmbərə inanmazdılar. Nə deyirdisin, inanmazdılar. Peyğəmbər içində xurma liflərinin olan döşəyimizdə yatırdı. Hətta bəzən Ömər deyir ki, gəldim, gördüm ki, Peyğəmbərin torpağın izi Peyğəmbərin bədəninə düşür. Doyunca yediyi yox. İnsanlar Mədinədə, Məkkədə ac olsun, Peyğəmbər də yemək içində kebablar yesin, nə bilim, quzu kebabı yesin, mən nə bilim, ən gözəl dəvələrdə yesin. Belə bir Peyğəmbər olsa ona kim yanar? İnsanlar nə yiyirsə, Peyğəmbər də ondan yiyir. Peyğəmbər insanların xeyrində, şərində iştirak edir. Xəstəsi varsa gedir, ziyarət edir. Məscidin süpürgəçisi, baxın, məscidin süpürgəçisini bir gün Peyğəmbər məsciddə görür. Soruşur ki, o xanım necə oldu? Deyirlər, xəstədir, tez yanına gedir. Baxın, süpürgəçinin yanına gedir, onu insan yerinə qoyur. Deyir ki, sən insansan. İnsanları Peyğəmbər vəzifələrinə görə, puluna görə, zənginliyinə görə seçmir. Bu zəngindir, bunun üzür yerinə gedək, bu zəngindir, bunun toyunda iştirak eləyək, bu zəngindir, bu xəstələrin də yanına gedək, bu da imkansızlıq getməyək. Elə Peyğəmbər olsa, heç kim ona inanmaz. Peyğəmbər eşşəyə minir. Tərkinə uşaqları alır. Uşaqlarla zarafatlaşır. Uşağın birinin quşu öləndə gedir ona baş sağlığı. Baxın, cəmiyyət, yaşadığı cəmiyyət necə yaşayırsa, o da o cür yaşayır. Yoxsa insanları inandıra bilməz də, əziz dostlar. Peyğəmbərlərin üçüncü özəlliyi budur ki, hər zaman doğru və dürüstdürlər. Peyğəmbər yalancı ola bilməz. Haradan götürmüşəm bunu mən? Məryəm surəsi 19:41. Peyğəmbərlər, baxın nə söylürəm, hər zaman doğru və dürüstdürlər. Peyğəmbərimiz buyurur ki, bu ölçüyə uyğun. Deyir ki, ya həqiqəti söyləyir, ya da susun. Səndən bir şey soruşurlar, bilirsənsə, demək uyğunsa həqiqəti söylə. Bilmirsinizsə, ya da ki, demək istəmirsinizsə sus. Yalan danışma, yəni heç bir halda yalan danışma. Yalancı Peyğəmbər olmaz. Bir cəmiyyətdə insanın hörmətdən düşməsini istəyirsinizsə, o insan yalan danışsın, yetir. Yalan danışan insanın cəmiyyətlərinə görə, hamı deyir, yalancı da yaşıyor. Dünən də belə deyirdi, sıraqa gün də belə deyirdi. Yalancının təki doğru. Yalan virustur, yalan insanın güvənini itirər, etibarını itirər, hörmətinə böyük bir problem yaradar. Dördüncü özəlliyinə baxın, Peyğəmbər, Ənbiya surəsi 21:85-86, kim istəsə baxa bilər. Orada deyir ki, Peyğəmbərlər sıxıntılara qarşı dirənən insanlar. Ənbiya sözü, Peyğəmbər sözünün, Nəbi sözünün cəmidir. Nəbilər yəni. Peyğəmbər kimdir desəniz, Quran sizə bir dənə cavab verir. Deyir ki, Peyğəmbərlər sıxıntılara qarşı dirənən insanlardır. Başına sıxıntı gəlməyən Peyğəmbər yoxdur. Çətinlik gəlməyən Peyğəmbər yoxdur. Peyğəmbərlərin 4-cü özəlliyi, Hud surəsi 11-ci surə 51-ci ayədə. Uca Allah buyurur ki,
peyğəmbərlər etdikləri işlərdə görə əslə və əslə əmək haqqı tələb etməzlər. Biz bunu edə bilmərik. Biz də peyğəmbərin əgər varisləri isə, mən deyə bilmərəm, mənə ayda bu qədər pul verin, gəlim sizə mühacir olayım. Onda mənim mühacirəmi mənə heç bir dəxil olmaz. Elə mühacir olmaz. Pul varsa savab yoxdur, savab varsa pul yoxdur. Allahın kitabını, Allahın dinini öyrətmək üçün sən insanlardan pul mu tələb edirsən? Peyğəmbər belə bir şey etmişdir. Peyğəmbər nə söyləmişdir? Vallahi mən sizdən bir şey istəmirəm. Mənim əcrimi, yəni mükafatımı Allahdan istəyirəm. Əgər bu işlərimizə görə Allah bir zərrə qədər bizə savab yazacaqsa, bundan böyük mutluluq yoxdur, bundan böyük xoşbəxtlik yoxdur. Bundan böyük rahatlıq yoxdur. Həz burdadır, rahatlıq burdadır. İçin o qədər rahat olur ki, bu gün Allahın sözünü, bu məşhur söz var, hər gün axşam yatmazdan öncə deyin ki, bu gün Allah rızası üçün nə etdin? Sən bu gün Allah rızası üçün nə etdin? Peyğəmbərlərin bir özəlliyi budur ki, peyğəmbərlər bütün dinləri bildir. Baxın, ayrı-ayrı dinli peyğəmbər yoxdur. Həzrəti Adəm də müsəlmandır, Həzrəti İsa da müsəlmandır, Həzrəti Musa da müsəlmandır, Həzrəti İbrahim də müsəlmandır, Həzrəti Hud da müsəlmandır, Həzrəti Şuayb da müsəlmandır, Həzrəti Yaqub da, Həzrəti Yusuf da müsəlmandır, Həzrəti İsmail də müsəlmandır, Həzrəti İsmail soyundan gələn Həzrəti Muhammed sallallahu aleyhi ve sellem də müsəlmandır. Hamısının dini eynidir, din təkdir, adı İslamdır. İslam barış deməkdir. Bütün peyğəmbərlərin əqidəsi, amacı, hədəfləri biridir. Bəli, hamısı bir dənə şeyi təbliğ ediblər. La ilahə illallah, la ilahə illallah. Bu söz heç qəlbinizdən çıxmasın. Heç dilinizdən çıxmasın bu söz. Yolla gedəndə də ürəyiniz la ilahə illallah desin. O qədər mübarək bir gücü var ki, bu sözün la ilahe illallah. Ürəkdən bir la ilahe illallah desəniz, vallahi bir şairimiz deyir ki, payız ağacının yarpaqları necə yerə tökülürsə, bir insan ürəkdən la ilahe illallah desə, bütün günahları ucu tökülər deyir. Bir peyğəmbər nəyi istəməz? Nəyi istəmələsi də bir 10 maddə seçdim, onları da sizə oxuyun, əziz dostlar, sizi yormadan. Bir peyğəmbər özünə ibadət edilməsini istəməz. Ali İmran surəsi 3.79 Bir peyğəmbər əslə belə şey deyilməz, gəlin mənə ibadət edin. Gəlin mənə itayət edin. Bir peyğəmbər insanlara belə söyləyə bilməz, söyləməz. Sizin hamınızı mən xilas edəcəm. Mənə inanın, gerisindən işiniz yoxdur. Qalan hər şeyi mənə biləyəcəm. Belə peyğəmbər yoxdur. Peyğəmbərimiz qızı, gözəl qızı Fatimiyyə nə söyləyir? Deyir, qızım Fatimə, yaxanı Allahın əlinə qurtar. Atanın peyğəmbər olduğunu arxayın olun. Əgər peyğəmbər xilaskar olsaydı, xilaskar edici, peyğəmbəri tanıdın mı, inandın mı, peyğəmbər elə öz ailəsinə bu sözü niyə söyləyirdi? Qızım, yaxanı Allahın əlindən qurtar, atanın peyğəmbər olduğunu arxayın olma. Hər kəsin cənnəti öz əlindədir. Cənnəti qazanmağında iki dənə yolu vardır. Biri imandır, olmazsa olmaz. İmansız cənnət yoxdur. Biri də salih əməllərdir, gözəl əməllərdir. Sizi ahirətdə bu xilas edəcək, ona yönələcək. Kim din adına danışırsa və deyirsə ki, sizə səni mən xilas edəcəm, yalan danışır. Peyğəmbər heç kimə səni mən xilas edəcəm deməyir. Bax, Peyğəmbərin bir qulluqçusu var idi evində, ona kömək edirdi, suyunu gətirirdi, dəstəmaz almaq üçün yanında dururdu, Peyğəmbərin ev işlərini görürdü. Bir gün Peyğəmbər də çox usta bilirsiniz, arif adam, Peyğəmbərimiz çox nazik adamdır, çox zərif adamdır. Peyğəmbər heç kimi incitməmişdir. Bu qədər zərif bir insandır. Şəfqətli və mərhəmətlidir. Bu gün görür ki, bu xidmətçinin nəyəsə sözlü adam oxşayır. Deyir ki, deyəsən mənə sözüm var, sən sözlü adam oxşayırsan. Peyğəmbər bunun davranışından görürdü.
Deyir, bəli, əziz Peyğəmbərim, sizdən bir xahişim var mənim. Deyir, nədir sənə xahişim? Deyir ki, cənnətdə səninlə qonşu olmaq istəyirəm. Mənə dua edər misin? Peyğəmbər ona nə söyləyir? Peyğəmbər ona deyirmi ki, arxayın ol, narahat olma, mənim yanımda işte, sən cənnətliysən, problem yoxdur. Peyğəmbər deyir ki, səcdələrinlə mənə yardım edər misin? Yəni, mən sənə dua eləyəcəm. Dua edəcəm ki, Allah sənə cənnətinə qoysun. Amma sən də səcdələrinlə, yəni ibadətində olacaqsan, dürüst olacaqsan, namazını qılacaqsan, orucunu tutacaqsan, yaxşılıq eləyəcəksən, bunlar hamısı olacaqsan. Sən də deyir, mənə yardım edər misin? Ona görə kim özünü şeyx yerinə qoyub, təriqət başçısı yerinə qoyub, sizin hamınızı mən xilas edəcəm, hamınızı cübbəmin içində dolduracaq, Sirat körpüsündən sizi bir dərər keçirəcəm, deyirsə, yalan söyləyir. Elə bir qurtuluş yoxdur. İkinci nəyə yetməz? Peyğəmbərlər vəzifələrindən qaçmaz. Saffat surəsi 37-ci surə 140-cı ayə. Peyğəmbərlər vəzifələrindən qaçmazlar. Allah üzərlərinə nə vəzifə qoyur? Görəvindən qaçan bir peyğəmbər var. Yunus peyğəmbər. Yunus peyğəmbərin aqibəti nə oldu? Yunus peyğəmbər Allahdan əmr gəlməmiş, durduğu vəzifəni qoyub getdi. Niyə görə getdi? Çünki insanlara o qədər təbliğ elədi ki, bu insanlar daş kimi idilər. Heç təsirlənmədi bunlar. Mirzə Ləbər Sabirin bir şeiri var, daş qəlbli insanları neylərdin ilahi, bizdə bu soyuq qanları neylərdin ilahi. Bəyzadələrimiz sonyalara bənd olacaqmış, bədbəxt kəzbanları neylərdin ilahi. Bax, daş qəlbli deyir, daş qəlbli insanları neylərdin ilahi. Yəni sərt qəlbli, daş kimi qəlbli insanlar. O qədər Yunus bunlara təbliğ edir ki, inanmadılar Yunusə. Axırda dedi ki, siz olun, mən də mən olun. Dayı, neyi yığdınız mənə babası yəni. Amma tərk edən kimi də gəmiyə mindi. Gəmidə də onu atdılar dənizə, dənizində balıq oldu onu. Gətirdi, sahilə çıxartdı. Yəni, nə mesaj verirdi? Allahın sənə verdiyi vəzifədən qaça bilməzsiniz. Hamınız Yunusun duasını əzbər bilirsiniz. Sən sübhansan Allahım, mən zalimlərdən oldum, nəfsimə zülm etdim, söylürsünüz, məni bağışla. O Yunusun duasıdır. Yunus anladı ki, Allah vəzifəsi, verdiyi vəzifəni qoymadan geri durmaq yoxdur. Biz də Allahın qoyduğu işdəndir, bizim üzərimizə nə qoyub Allah? Biz təbliğçiyik. Dində məcburiyyət yoxdur. Mənim təbliğ eləmək mənim vəzifəmdir. Konstitusiyaya görə də vəzifəmdir. Din azadlığı var konstitusiyaya görə, vicdan azadlığı var. Mən azad şəkildə baxın, biz hər cür nəyə qarşıyıq? Şiddətə qarşıyıq. Şiddətin hər növünü rədd edirik. Biz nəyə inanırıq? Sözə inanırıq. Təbliğə inanırıq. Biz məmləkətimizin gözəl olmasını istəyirik. Ədalətli, can deyib can eşidilən, hər yerdən azan səsi eşidilən, gözəl məscidləri olan, gözəl möminləri olan insanlar istəyirik. Biz ona görə təbliğ edirik. Biz şiddətin hər cürünü rədd edirik. Şiddətə başvuranlar sözə inanmayanlardır. Şiddətə başvuranların aqibəti məlumdur. Suriyə kimi bir dövləti məhv edirlər. Biz deyirik ki, fərqlilik Allahın ayəsidir. Biz deyirik ki, kimin sözü varsa desin. Gəlin sözlərimizi yarışdıraq, silahımızı yarışdırmayaq. Sən də söylə, mən də söyləyim. İnsanlar maşallah ağlıdırlar. Görəcəklər kimin sözü doğrudur, kimin sözü yalandır. Bu qədər bəsin. Sözü olmayanlar nəyə əl atırlar? Silah əl atırlar, şiddət əl atırlar, terrora əl atırlar. Din terrordur. Dinin adı nədir? Baxın, barış. İslam barış deməkdir. Siz hamınız, əziz dostlar, bax, belə barış edirsiniz. Barış göyərsinlərsiniz. Hara getsəniz, o insanların qəlbinə barış aparacaqsınız. Yəni, İslam'a aparacaqsınız. Nə getirmişsən mənə? Sənə barış getirmişəm. Ədalət getirmişəm. İslam getirmişəm. Allah kimi bir neymət getirmişəm. İnanmırsan, istəmirsən. Peyğəmbər getirmişəm, istəmirsən. Quran getirmişəm, istəmirsən.
İstəməsə də istəməyəcək. O da bizim, ondan o tərəfə bizi dik deyil. Mən sizin kimi gözəl insanlara sözümü deyirəm, amma inanmaq, ona düşünmək, onu qəbul etmək sizin işinizdir. Yəni biz ona bizim elə bir görəvimiz yoxdur. İttiham dilindən əl çəkməliyik. Bax, uşaqlarınıza öyüd verəndə oğlum, qızım mənim öyüdümü mütləq qəbul etməlidir düşüncəsi ilə öyüd verməyin. Onu da qəbul edəcək. Mən sənə öyüd verirəm. Bu şərtlə öyüd verirəm ki, mənim öyüdümü mütləq qəbul edəcəksən. Və mənim öyüdümü qəbul edəməkdə mənə qarşı böyük bir təhqir hesab edirəm. Sən öyüdünü ver. Biz sözümüzü söyləyək. Qəlblərdə imanı yaradan Allahdır. Bizim sözümüz onun qəlbində bir vəsilə ola bilər, bir səbəb ola bilər. İmanı verən biz deyilik ki, imanı verən Allahdır. Allah Quranda buyurur ki, qəlblər Allahın əlindədir. Allahın əli olmaz da, yəni məcaz mənidir. Peyğəmbərimizin Allaha etdiyi ən böyük duanın biri nədir? Ya mükəllibəl qulub, səbbit qəlbi ələ dinik. Mükəllib. Qəlb sözü ilə inqilab sözü eyni kökdəndir. Qəlb, inqilab. İnqilab nə deməkdir? Dəyişim deməkdir. Qəlbiniz gündə birisində qədər dəyişir. Əgər bir cihaz olsaydı, qəlbimizə taxsaydıq ki, bir gündə qəlbimizdə nələr gəlib keçir? Qəlbimiz necə dəyişir? Necə dəyişir? O qədər qəlb dəyişən deməkdir ərəbcə. O qədər dəyişir ki, o fikir gəlir, bu fikir gəlir. Savaş içindəyik, mübarizə içindəyik. Bəzən rahat olur. Yunus Əmrənin bir şeiri var, gəl gör mənə aşk nə elədi. Deyir, qəlbim bəzən Cəbrail olur, bəzən də şeytan olur. İdarə edə bilmirəm, deyir qəlbimə, söz keçirə bilmirəm, deyir, bəzən şeytan kim olur. Qəlbinizi idarə etməyin, bu dədər dəyişkən olan qəlbi idarə etməyin bir dənə yolu var. Allaha bağlıma. Qəlblər Allahın əlindədir. Peyğəmbər də belə deyir, ya müqəllibəl qulub, səbbit qəlbi ələ dinik, ey qəlbləri çevirən Allah, mənim qəlbimi dinə bağla deyir. Din bağı ilə bağlayacaq ki, qəlbimiz çox oyan bir yana qaça bilməsin, yerində otursun. Görəvdən qaçmayacaq, dostlar, vəzifədən qaçmayacaqsınız. Peyğəmbərlər öz istəyi və keyfi ilə mesaj gətirə bilməz. Peyğəmbər belə deyəməz, bugün 5 dənə ayə istəyirəm Allahım, göndər gəlsin. Belə demək haqqı yoxdur. Belə imkanı da yoxdur. Ayənin nə zaman gələcəyini Allah müəyyən edir, o anda göndərir. Baxın, dəvə üstə gedərkən ayə gəlmişdir. Yəni Allah deməmişdir, bu dəvədən düşsün, daha rahat bir şəraitdə bir Peyğəmbər istirahat eləsin, bir istəkən çay içsin, ondan sonra ona bir dənə ayə göndərir. Belə deməmişdir. Ayə ki, gəldi, gəldi, dəvənin üstündə gəlmişdir. Yatdığı yerdə gəlmişdir. Uzandığı yerdə gəlmişdir. Məclisdə söhbət edərkən gəlmişdir. Və vəh gələndə o qədər ağır bir şey hiss edirdi ki, bəzən yanındakı səhabələr deyir ki, vəh gələndə Peyğəmbərin dizi mənim dizim üstə idi. Vallahi az qaldı dizim qırılsın. Bəzən deyirlər ki, Peyğəmbər dəvənin üstünə gedərkən vəhkərdə dəvə dizlərinə qədər quma girirdi. Vəhy almaq ağır bir şey yəni. Peyğəmbərlər öz istəyi ilə vəhy gətirə bilməzlər. Bu mümkün olan şey deyir, vəhy göndərən Allahdır. Allahdan gələn bir mesajı gizləyə bilməzlər. Haqqa surəsi 69-44. Allahdan gələn bir mesajı gizləyə bilməz. Elə bir şey elə bilməz Peyğəmbər. Ona nə deyir Quran? Deyir, mənim göndərdiklərimi insanlara çatdırmasan, şah damarını kəsərəm. Allah bu sözü Peyğəmbərə deyir. Mənim göndərdiyim mesajı insanlara çatdırmasan, sənin şah damarını qopararam deyir. Şah damar bu iki damardır o. Beyinə gedən damarlar var, ey. Şah damar kəsəsən, sən o da görür. Peyğəmbərlərin özəlliyi budur ki, peyğəmbərlər qiyamətin vaxtını bilməz. İndi adamlar var, otururlar qiyamətin vaxtını hesablayırlar. Ya Quran
Bax, yerin də söyləyim, inanmırsınız da gedin özünüz Quranda, Quranı açın, qoyun qarşıda baxın. Naziyat suyu 79-cu surənin 43-cü ayəsi. 79-43. Orada Allah buyurur ki, peyğəmbərlər qiyamətin vaxtını bilməzlər. Qiyamətin vaxtını bilən bir varlıq var, o da Allahdır. Peyğəmbərimizin yanına gəlirlər, deyirlər ki, qiyamət nə zaman qopacaq? Peyğəmbər nə söyləyir onlara? Deyir, qiyamətinə hazırlamısın. Tutaq ki, sabah qiyamət qopdu. Nə hazırlamısın qiyamətə? Görsən, nə qədər ağıllı söz söyləyir. Gerçəkdən peyğəmbərlər ağıl sahibləridir, böyük ağıl sahibləridir. Ən mühüm şey söyləyir peyğəmbər. Peyğəmbər demir ki, qiyamət falan vaxt olacaq. Çünki peyğəmbər bilir ki, o qiyaməti bilməz. Deyir ki, sən qiyamətə nə hazırlamısın? Başqa bir söyləyir, peyğəmbərlər qeybi bilməzlər, əziz dostlar. Peyğəmbərlər qeybi bilməzlər, qeybi. Araf surəsi 7-ci surə 188-ci ayə. Peyğəmbərlər qeybi də qoyun bir kənara, qiyaməti də qoyun bir kənara. Ayə buyurur ki, Quran ayəsi, 46-cı surənin 9-cu ayəsi buyurur ki, peyğəmbərlər özünə və bir başqasına sabah nə olacağını bilməz. Mən buna bir ekli söz çıxıram. Buyurun, qardaşım, buyurun. Təcrübə bizə, ondan çabuk. Buyurun, qardaşım. Peyğəmbərlər özünə və bir başqasına sabah nə olacağını bilməz. İndi adamlar, cindarlar, falçılar, kahinlər, sehirbazlar meydana çıxıb, sənə taliyini oxuyurlar. Filan şey olacaq, bəhmən şey olacaq, filan şey olacaq, 2 ildən sonra filan yerə gedəcəksən, 3 ildən sonra filan yerdən gələcəksən. Ya bunlar hamısı hekayələrdir, nağıllardır, insanlar niyə aldatırsan? Allahın Peyğəmbəri deyir ki, Quranda, bu Quran ayəsidir, siz heç Quran oxumadınız mı? Allah özünə və bir başqasına sabah, Peyğəmbər bir özünə və başqasına sabah nə olacağını bilməz. Sevdiyi və istədiyi kimsəni hidayətə qovuşdura bilməz. O ayə yadınızda da deyil mi? Sən sevdiyini hidayətə qovuşdura bilməzsin. Hidayət, əziz dostlar, Allahdandır. Hidayəti istəmək də insandandır. İstəyən bizik, verən də Allahdır. Zəhmət çəkəcəyik, istəyəcəyik, Allah da verəcək, əziz dostlar. Peyğəmbərlər Allahın halal etdiyini haram, haram etdiyində halal edə bilməz. Ümumi peyğəmbərlərlə bağlı, peyğəmbərimizlə bağlı da Qur'an-ı Kerimdə hansı özəllikləri var, onları mən sizə söyləyim. 9 dənə bənddir. Peyğəmbərimizdə doğru tanıyaq, əzizdir. Bu, peyğəmbərlərlə bağlı özəllikdir. Birinci, Quran buyurur ki, Həzrət-i Məhəmməd ölümlü bir insandır. Yəni, vaxt gələcək, öləcək. Ki, vaxt gəldi, rəhmətə getdir. Peyğəmbər, bəzi radikal qruplar var, güya peyğəmbəri çox söyləyirlər, peyğəmbər ölmüyor. Peyğəmbərin vəfat etdiyi yer də məlumdur, məzarı da məlumdur, gedənlər də görürlər onu, adam deyir, peyğəmbər ölmüyor. Bizim aramızda deyir, dolaşır, bizim məscidimizə gəlir, bizim söhbətimizə də iştirak edir. Bunlar xəstə düşüncələrdir. Heç bir Qurana əsası yoxdur bunların. Yoxlamaq istəyənlər üçün də deyirəm, 18-ci surənin 110-cu ayəsində baxa bilərsiniz. Kəhf surəsi 18-110, Fussilət surəsi 41-6. Orada nə söylüyür? Ölümlü bir insandır. Peyğəmbərimiz ölümlü bir insandır. Bəşərdir yəni. Yasin 2-ci özəlliyi budur. Yasin surəsi 53-10-da uca Allah buyurur ki, Allahın quludur. Peyğəmbərimiz hər zaman söylüyür ki, mənim haqqımda deyin ki, o Allahın qulu və elçisidir. Hətta inanırsınız mı, o elçi sözü ilə qul sözünü yerin dəyişməyə də razı olur. Əvvəl qul, sonra elçi deyildir. Biz də kəlimi şəhadətimizi söyləyəndə onu söylüyoruz. Elə deyil mi? Əşhədü ən la ilahə illallah və əşhədü ənnə Muhammədən əbduhu, əbdi, quldu, əbduhu, hu orada o deməkdir. Əbduhu, onun qulu və rəsulluhu, onun rəsuludur deyilir. Kəlimi şəhadətdə iki şey söylüyoruz. Mən şahidəm ki, Allahdan başqa ilah yoxdur və Muhammed Allahın qulu və elçisidir. Elçisi və quludur deyil, qulu və elçisidir.
Burada söyleyeyim onu da, biz köleyle kul aynı şey değil ha. Biz köle değiliz, biz kuluz. Bizim seçim hakkımız var. Kölenin seçim hakkı olmaz. Biz kuluz. Allah'ın kulu olmak, abd olmak. İbad sözü doğrudandır. Abdullah sözü doğrudandır. Yani Abdullah Allah'ın kulu demektir. Allah'ın kulu Allah'a severek, gönülden inanarak kendini veren adamdır. Kardeşim sen kalbini kime vermişsin? Ben kalbimi Allah'a vermişim. Ona göre Allah buyurur ki, hiçbir şeyi Allah'a sevdiğiniz gibi sevmeyeceksiniz. Güzel olan her şeyi seveceksiniz ama hiçbir şeyi Allah'a sevdiğiniz gibi sevmeyeceksiniz. Hiçbir sevgini Allah sevgisinin üzerine koyma olmaz. Bu evlat sevgisine de dahil değil, hayat yoldaş sevgisine dahil değil, ata ana sevgisine de dahil değil. Atamızı anamızı severik eyvallah ama Allah'ı ondan daha çok sever. Kızımı çok severim ama Allah ondan çok sever. Çünkü kızım ben Allah derim. Peygamberimizin üçüncü özelliği budur ki Peygamberimiz nebi ve elçidir. Nebi, elçinin ne farkı var? Nebi, haberi alan demektir. Nebe'e büyük haber demektir. Nebi o haberi alanda nebi olur. Haberi alan. Hansı haberi? Vehyi alan. Peygamberler vehy alırlar. Peygamberden başka Allah'tan haber alan hiçbir güve yoktur. Kim değilse yalan değil. Bu kâhinler, sehirbazlar insanları aldatırlar. Diyorlar ki ben Allah'tan haber alırım. O yol bağlıdır. O yol bir de peygamberlere açıktı. Başka hiç kim açık değil. Yalan söylüyorsun sen. Bes Resul ne zaman olur? Resul da elçi demektir. Ele Allah'tan haber olan alanda oldu nebi. O haberi ki insanlara çattırdığı, yani kimin haberini çattırdı? Allah'ın sözünü çattırdı. Onda da elçi olur. Elçinin vazifesi nedir? Bana bir yere elçi gönderseniz, ben gidip sizin adınızdan danışırım. Derim kardeşim, ben elçiyim, ben bu işin sahibi değilim. Beni gönderen deyir ki, bunu ona söyle. Sen de ne diyeceksen, senin dediklerini aparıp ona söyleyeceğim. Ona göre hem nebidir, hem de resuldur. Resul. Resullara inanmak, nebilere inanmak. Peygamberimizin özel biri budur ki Kalem suresi 68. surenin 4. ayeti. Ücra bir ehlak sahibidir. Peygamberimiz ne buyurur? Ben güzel ehlakı tamamlamak için geldim. Ehlak, halk sözü, huluk, yaratılış, hilget. Ehlaklı adam Allah'a inanan adamdır. Allah'a inanmayan da ehlaksız adamdır. Biz əxlaqı ancaq, belə deyirəm, qadın-kişi münasibətinə həsrləmişik. Yəni, əxlaqsız adam deyəndə qadınlara üzr istəyirəm, pis gözlə baxan adam nəzərdə tuturum. Amma Allah elə demir. İbadətlərini gözəlcə yerinə yetirmək əxlaqın göstəricisidir. Haram yemin, rüşvət alanlar əxlaqsız adamlardır. Rüşvət almamaq əxlaqlı adamdır. Adam ehlaklı adamdır. Niye? Çünkü ömründe rüşvet yemedi. Yalan danışmak ehlaksızlıktır. Bakın ben onun çerçevesini büyüdürüm. Ehlaksızlık yalnız bir kadınla, bir kişinin münasebetine bağlı değildir. Yalan danışmak ehlaksızlığın en büyüğü. Kim size yalan danışsa ehlaksız adamdır. Oğurluk ehlaksızlıktır. Rüşvet ehlaksızlıktır. Haram yemek ehlaksızlıktır. Allah'a karşı gelmek ahlaksızlığın en büyüğüdür. Peygamber'e kabul etmemek, Kur'an'ı kabul etmemek ahlaksızlıktır. İnsanlara merhamet etmemek ahlaksızlıktır. Biz her şeyden önce aziz dostlar, insan olacağız, insan. Kur'an ne içindir? Kur'an insan içindir. Ne içindir? İnsanı adam adam elemek içindir. Kıldığımız namaz bizim namazımızı, bizim insanlığımızı artırır mı artırır mı? Ona bakacağız. Beşinci özelliği budur ki bizim güzel peygamberimizin Enbiya suresi 21-107 bütün insanlığa rahmettir. Bütün insanlığa gönderilmiştir. Bir gruba gönderilmemiştir. Altıncı özelliği budur ki peygamberlerin sonuncusudur. Hatemül Enbiya'dır.
Bax, peyğəmbərlərin sonuncusu deyir, möhür vurulmuşdur. Harada vurulmuşdur? Əhzab 33-40. Bunu nəyə görə vurğulayıram? Çünki bu gündə peyğəmbər olduğunu elan edənlər var. Deyir, mən təzə peyğəmbərim. Azərbaycanda da var, bilirsiniz, Bakıda yeni peyğəmbərlər var. Adam rəsmən peyğəmbər olduğunu söyləyir. Sapıq, yoldan çıxmış, azmış, Qurandan, dindən xəbəri olmayan adam belə-belə şeylər söyləyir. Peyğəmbərimizin 7-ci özəlliyi budur ki, Allaha dəvət edən müjdəçi və xəbərdar edicidir. Həm müjdə verir, inananlara müjdə verir, inanmayanlara da xəbərdar edir, əziz dostlar. Bir işıqdır, bir nurdur. Əhzab surəsi 33-46-ya görə bir nurdur. Möminlərə qarşı çox şəfqətli və mərhəmətlidir. Tövbə surəsində, əziz dostlar. Peyğəmbərimizin vəzifələrini də bir-bir söyləyin burada, çox vaxtınızı almayın. Birinci vəzifəsi nübüvvətdir. Allahdan xəbər alma onun bir vəzifəsidir. Allahın insanlığa yönəlik, yönəlilmiş ilahi rəhbərliyini insanlara çatdırır. Nübüvvət budur. İkinci risalətdir. İkinci risalət vəzifəsi vardır. Risalət nə deməkdir? Allahdan aldığı xəbəri insanlara çatdırmağa borçludur, boynunun borcudur. Edə bilməz, gizləyə bilməz olurlar. Üçüncü, üsve-i həsənədir. Üsve-i həsənə, gözəl örnəkdir. Örnəyin kimdir? Örnəyin Həzrəti Muhammeddir, deyilmiş. Dördüncü özəlliyi bizim, baxın, təbliğat və dəvətdir. Bir peyğəmbər nə etməlidir? Təbliğ və dəvət etməlidir. Bir mümin nə etməlidir? Bir mümin təbliğ və dəvət etməlidir. Bu bizim vəzifəmizdir. Heç kim buna bizə qadağa qoya bilməz. Biz gözəl şəkildə dinimizi insanlara çatdırmaqla mükəlləfik. Mən səni xeyrə dəvət edirəm, ədalətə dəvət edirəm. Burada bir şey mi var yəni? Beşincisi təlimdir. Təlim nə deməkdir? İlahi mesajları yaşayaraq öyrətmək. Təlim. Yaşayaraq öyrətmək. Bəziləri deyirlər ki, Quran insan olsaydı, Peyğəmbər kim olardı? Bəziləri deyirlər ki, Peyğəmbəri Qurana çevirsə, kitaba çevirsəydi, Quran alınardı. Yəni, tam Quranın yetişdirdiyi bir adamdır. Həyatını insanlara təlim edərək öyrətmişdir, əziz dostlar. Peyğəmbərlərin bir vəzifəsi təbiyindir. Təbiyin bəyan etmək. Yəni, ilahi təlimatları detallarına qədər açıqlamaq Peyğəmbərlərin boynunu qolcudur. Sıralayın bir də, nübüvvət, risalət, gözəl örnək, təbliğ və dəvət, təlim və təbiyin bəyan eləmək, açıqlamaq. Çünki bəzən insanlar bir ayənin anlamını anlamağa çətinlik çəkə bilərlər. Orada Peyğəmbər dövrəyə girir və o insanlara o ayəni gözəlcə açıqlayır ki, bunun mənası. Bunun mənası budur. Peyğəmbərimiz bu şəkildə ifadə eləmişdir, əziz dostlar. Onlar yol göstərənlərdir, bunu söyləyirəm sizə, bu ayə bunu söylədi. Hər elçi insanlığa yeni bir üfüq açmışdır. Yeniliklər gətirmişdir, gözəlliklər gətirmişdir, insanları doğru yola göndərmişdir. Müjdəçidir, xəbərdaricidir, aləmlərə rəhmət olaraq gəlmişdir Peyğəmbərimiz. 21-107, 33-40, 34-28, oxumağa vaxtım yoxdur, sadəcə yerlərini deyirəm, əziz dostlar. O bütün insanlığa göndərilmişdir və cahiliyyə dönəmində qaranlıq bir dönəmdir ki, Peyğəmbər insanları bu cahiliyyənin qaranlığından qutarmaq üçün gəlmişdir. Uca Allahın rəhməti, bərəkəti və salamı əziz Peyğəmbərimiz Həzrəti Muhammed sallallahu aleyhi ve sellemin üzərində olsun. Amin. Sözümüzü, söhbətimizi bir gözəl dua ilə bitirək, sizi də çox yormayaq əziz. Ya Rəhman, Ya Rəhim, Ya Allah, Ya Qafur, Ya Əlvasi olan Allah. Əlvasi olan Allah genişləndirən demək. Dua edirik. Allahım, ey əlvasi olan Allah, bizim ağlımızı genişləndir, vicdanımızı genişləndir, qəlbimizi genişləndir, ruzimizi genişləndir, insanlıq çevrəmizi genişləndir, ədalətimizi artır, şəfqətimizi artır, məhəbbətimizi artır. Ya Rəhman, Ya Rəhim, bizə də şəfqət və mərhəmətindən bir pay ver. Bizi də insanlar üçün bir şəfqət və mərhəmət örnəyi olanlardan eylə. Allahım, bu Ali İmran surəsini böyük bir uğurla bitirməyi bizə nəsib eylə. Bu Ali İmranın ad gününü, mübarək mənalar gününü qeyd etməyi bizə nəsib eylə. İçimizdəki yaşlı insanlara ömür nəsib eylə. Gözəl ömür,
salih ömür, xeyirli ömür, bərəkətli ömür. Bu insanlara səbir nəsib elə, ya Rəbb, səbir nəsib elə. İçimizdə olan gənclərimizə vaxtında iman etməyi nəsib elə, ya Rəbb. Mən hər zaman söylüyorum ki, iman gənclərə nə gözəl yaraşır. Gənclikdə iman etmək nə gözəl işdir, Allahım. Ailə qurmayan gənc oğlanlarımıza və qızlara gözəl, ürəklərincə, iman dolu, sevgi dolu bir ailə qurmağı nəsib elə. Ailə qurma işində onlara çaşmağa, əsla və əsla qoyma. Nə doğrudursa onu onlara qovuşdur. Elə bir ailə nəsib etsin, et ki, onlar o ailə, ailə ilə onlar Allahın rızasını qazana bilsinlər. Yurdumuza xeyir nazil et, ya Rəbb. Ordumuza xeyir nazil et, ya Rəbb. İşğal altında olan Qarabağ torpağını azad etməyi bizə nəsib et, ya Rəbb. Bizi inandır, bizə güc ver ki, Qarabağı azad etmək də bir salih əməldir, ya Rəbb. İnsanların qəlbinə şəfqət qoy, mərhəmət qoy, afiyyət qoy, ədalət qoy, ya Rəbb. Son olaraq sənə yalvarırıq, ya Rəbb. Bizi Allahdan başqa kimsəyə möhtac etmə, ya Rəbb. El-Fatiha deyirəm. Elhamdülillah Rabbil Alemin. Er-Rahmanir-Rahim. Maliki Yevmiddin. İyyaka nəbudu və iyyaka nəstəyin. İhdinə sıratəl-müstəqim. Sıratəl-ləzinə ənəmtə əleyhim qeyd-l-məqzub əleyhim vələd-dallin. Qul hüvəllahu əhəd. Allahu səməd. Ləm yəlid və ləm yüləd və ləm yəkul ləhü kuhvən əhəd. Allah qəbul etsin. Allah burada bizi cəm etdiyi kimi cənnətində də cəm etsin. Əssəlamu aleykum və rəhmətullah və rəhmətullah.